İrəvanda artıq 20 gündür mitinglər, etirazlar, nümayişlər, küçə yürüyüşləri və itaətsizlik aksiyaları davam edir. Bu müddətdə polislə ciddi toqquşmalar nəticəsində onlarla şəxs yaralanıb, saxlanılanların sayı isə 800-ü ötüb. Ötən gün yenidən bir qrup etirazçı hökumət binası istiqamətində yürüyüşə çıxıb. Polisin sərt qabaqlayıcı tədbirlərinə baxmayaraq insan axınının qarşısını almaq mümkün olmayıb. Yerli medianın məlumatına görə polis 400-dən çox etirazçını saxlayıb. Həbs olunanlar arasında Ermənistan Silahlı Qüvvələrinin keçmiş baş qərargah rəisi Yuri Xaçaturovun oğlu, 3-cü Ordu Korpusunun sabiq komandiri Qriqori Xaçaturovun olduğu da bildirilir. Günlük müharibədə övladları itkin düşmüş bir qrup əsgər valideynləri isə ötən gün yenidən Ermənistan Baş Prokurorluğunun binası qarşısında etiraz aksiyası keçiriblər. Müharibədəki acı məğlubiyyətin və itkilərin əsas baiskarının Paşinyan olduğunu deyən valideynlər Baş Prokurordan onun məsuliyyətə cəlb olunmasını tələb ediblər. Bu aksiyada insidentsiz ötüşməyib. Onlara əhəmiyyət verilmədiyini görən aksiya iştirakçıları Baş Prokurorluğun əlavə giriş qapısından binaya daxil olmağa cəhd göstəriblər. Aydın Eyvazov, Səkinə Hacıyeva, ATV Xəbər.